Rusiya tezliklə Ermənistan-Azərbaycan dövlət sərhədlərinin delimitasiyasına başlanılmasının tərəfdarıdır. Bunu Rusiyanın xarici işlər naziri Sergey Lavrov ötən ilin yekunlarına dair illik mətbuat konfransında İctimai televiziyanın Rusiya üzrə xüsusi müxbiri Fərid Əkbərovun sualını cavablandırarkən deyib. Əslində, razılaşma var. Sochi də həqiqətən razılıq əldə olunmuşdu ki, sərhədlərin delimitasiyası ilə bağlı komissiya 2021-ci ilin sonuna kimi yaradılacaq. Lakin həyat daha çətindir. Mən dünən Ermənistanla həmkarlarımla danışdım. Ermənin tərəfinin yeni təklifləri var. Biz bu təklifləri Bakıya verəcəyik. Elə edəcəyik ki, bu prosesə daha tez başlanılsın. Fikir ayrılığı ondadır ki, bu prosesə başlanılması üçün nə etmək lazımdır. Bu çətin olacaq. Əmin olduq ki, bu mövzuda komissiya nin yaradılması və ilk növbədə həlli vacib olan məsələlərin gündəliyə daxil edilməsi müzakirə olunur. Rusiya Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyasına təzrilə başlanmasının tərəfdarıdır.